Paytaxtın mərkəzində evləri sökülən vətəndaşların bir qrupu mətbuat konferansı keçirib. Hüquq müdafiəçisi Ələkbər Məmmədov evləri sökülən vətəndaşların əsasən Mirzağa Əliyev və Şəmsi Bədəlbəyli küçələrinin sakinləri olduğunu deyib. 56 mülkiyyətçi evlərin sökülməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin ilin başlanğıcında verdiyi qərarının qanunsuz olması və ləğv edilməsi iddiası ilə bir sayılı inzibati iqtisadi məhkəməyə müraciət edib. Sakinlər iddianın verilməsindən 8 ay ötməsinə baxmayaraq, məhkəmə hazırlığı iclasının bugün noyabrın 1-də keçirildiyini bildiriblər. Ərazidə söküntü işlərini Dövlət Əmlak Komitəsinin sədri Kərəm Həsənova və qardaşı deputat Malik Həsənova məxsus olduğu deyilən Azinko şirkəti aparır. Bu şirkətin Bakıda vətəndaşların evlərinin sökülməsində yol verdiyi bir sıra qanunsuzluqlarla məşhurlaşdığı yada salınıb. Mənzilinin həcmi 60 kvadrat metrə qədər olan vətəndaşlara pul, mənzilinin həcmi 60 kvadrat metrdən yuxarı olan sakinlərə isə mənzillər təklif edilir. Sakinlər isə bu şərtlərin heç biri ilə razılaşmırlar. Şikayətçilərə görə Azinkonun rəhbərləri mənzil verilməsi adı ilə vətəndaşlara çatacağı kompensasiya üçün ayrılan pul vəsaitlərini mənimsəmək istəyirlər. Onlar bunu iri həcmli korrupsiya faktı kimi dəyərləndiriblər. Tədbirdə sökülən binaların arasında qanunvericiliklə qorunan, arxitektura baxımından əhəmiyyətli binaların olduğu da vurgulanıb. Sakinlər yaranan problemlə bağlı dəfələrlə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etsələr də müsbət cavab ala bilməyiblər. Buna görə də onlar noyabrın 4-ü saat 12-də Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında aksiya təyin ediblər. Mənim rəyim ağlayırsınız, deyirsiniz ki, onlar nə istəsə eləyər, niyə? Biz başqa bir ölkədən, planetdən gəlmişik, biz İlham Əliyevin bəyəm xalqı deyirik, bu mənim öz şəxsi mülkündür. Mən 16 yaşında olanda gəlin gedmişəm, kişinin həyat yoldaşı olmuşam 40 il, o mülkiyyət mənə qalır ərimdən. Heç kəsin ehtiyarı tutdu ki, mənim ərimdən alsın. Mənim heç nəyim yoxdur, bir də cındır evim var. Onların milyonları var. Onların milyonunda gözüm yoxdur. Onların niyə gözü var mənim cındır evimdə?